Səbirsizliklə bax bu 7-ci fevralı gözləyir. Hamı bir nəfər kimi mən əminəm ki, seçkiyə gələcəklər. Artıq belə deyək, namizədimiz bəllidir. Kimə səs verməkləri də artıq xalq özü yaxşı bilir. Bu ildə inşallah aktiv prezident seçkilərində iştirak edəcəyik. Səsimiz də möhtərəm prezidentimiz cənab İlham Əliyevədir. Ailəlik də bilir də cənab prezidentə 7 fevralda seçkilərdə səs verəcəyik. Allah cənab prezidentimizi qorusun. Allah bütün ordumuzu qorusun. Bu il ilk dəfə olaraq 30 ildən sonra işğaldan azad olmuş bütün Azərbaycan torpaqlarında prezident seçkiləri keçiriləcəkdir. Prezident seçkilərində özüm və ailəmlə fəal iştirak edəcəm. Bizim prezidentimiz bəllidir. Şükür bu günlərə ki, Azərbaycanın 30 illik həsrəti son qoyulubdur. Və bu günləri bizə yaşadan cənab Ali Başkomandanımız, cənab prezidentimiz İlham Əliyevə sağ olsun. Bəli, biz də səsimizi, mən və ailəm, mənim tanıdıqlarım, bizim prezidentimiz olan cənab İlham Əliyevə səs verəcəyik. Bütün seçkilərdə, tədbirlərdə iştirak edilmiş ailə üzvlərimizdən bir yerdə, bu ildə Allah qoysa seçkilərdə ailə üzvlərimizdən bir yerdə seçkiyə gedib öz namizədimizə səs verəcəyik. Dəmir yumruğa səs verəcəyik. Cənab Ali Başkomandanı seçmək özümüzə boş bildik. Çünki 30 illik həsrətə son qoydu, torpaqlarımız işğaldan azad olundu, dövlətdə əminamanlıq yarandı. Bütün Avropada, bütün dünyada Azərbaycan öz haqq səsini duyurdu və bugünkü gündə Ulu Öndərin davamçısı olan Cənab Ali Başkomandan artıq dövlətimizi bütün dünya səviyyəsində tanıdır. Bizim gənclərimiz xarici ölkələrdə təhsil alanda hər hansı bir şeylə bağlı getdikdə artıq bizi fəxirlə tanıyırlar. Çünki həqiqətən də bizim ordumuz və Cənab Ali Başkomandanın siyasəti bizim dövlətimizi bu ağır günlərdən qurtardı və şükürlər olsun ki, bugünkü gündə seçkilərdə bizim vəzifə borcumuz üçün Cənab Ali Başkomandanın haqq səsinə səs verək. 30 illik həsrətə yalnız İlham Əliyev son qoydu və buna görə də hər kəs prezidentinin, qalib xalqın, qalib liderinin arxasında olmalıdır. İnşallah 7 fevralda da keçiriləcək seçkilərdə iştirak edəcəm öz ailə üzvlərimdən birgə. Şükür ki, torpaqlarımız işğaldan azad olunubdur. Namizədimiz bəllidir. Ali Başkomandanımıza səs verəcəyik. Hal-hazırda, yəni eşitdiyim qədərilə işğaldan azad olunmuş ərazilərdə də seçkilər keçiriləcəkdir. Yəni biz qürur duyuruq.